Bir qrup xarici qeyri-hökumət təşkilatı, vətəndaş cəmiyyəti fəalları Minadan Azad Dünya üçün Qlobal Təşəbbüs adlı petisiyaya başlayıb. Müraciətdə Azərbaycana da geniş yer ayrılıb. Bildirilib ki, son 30 ildə Azərbaycanda 3400-dən çox insan mina qurbanına çevrilib. Ermənistan Azərbaycan ərazilərini minalayıb. 2020-ci ildə 44 günlük müharibədən sonra da bu proses dayanmayıb. Azərbaycan yalnız Laçın yolunda sərhəd keçid məntəqəsi qurduqdan sonra vəziyyət nəzarətə götürülüb. Müraciət müəllifləri tələb edib ki, Ermənistan yeni basdırılmış minaların da xəritələrini dərhal Azərbaycana təhvil versin. Müraciət ciddi rezonans doğurub. Yeni elan olunmasına baxmayaraq, artıq 10-a yaxın ölkədən 100-dən çox vətəndaş cəmiyyəti fəalı minalara qarşı qlobal səfərbərlik kampaniyasına qoşulub. Landmines pose a dangerous threat around too many countries around the world. Mina terroru dünyanın zəngini alan təhlükədir. Elə Azərbaycan da bu ölkələrdəndir. 2020-ci ildə 2-ci Qarabağ müharibəsi zamanı azad edilən ərazilərdə çox sayda minanın yerləşdirildiyi aşkarlanıb. Biz Ermənistanın Azərbaycana mina xəritələrini verməsini istəyirik. Bununla da həmin ərazilər minadan təmizlənər. İllər öncə orada yaşayan insanlar yenidən öz torpaqlarına qayıda bilərlər. Landmines and unexploded objects are a serious threat to the health, lives. Minalar insanların sağlamlığına, həyatına ciddi şəkildə təhlükə yaradır. Mina digər hərbi sursatlardan fərqli olaraq, müharibə bitdikdən sonra da insanların həyatına təhlükə yarada bilir. Nəticə etibarilə, münaqişədən sonra belə insanlar həyatını itirir, əlil olur. Bir sözlə, minalar ailələrin faciəsinə çevrilir.